Hörmətli tamaşaçılar, Perspektivin növbəti buraxılışında hər birinizi xoş gördük. Artıq ikinci aya yaxınlaşır ki, Yaxın Şərqdə mövcud vəziyyət dünyanın diqqət mərkəzindədir. Tərəflər arasında atəşkəs elan olunduqdan sonra danışıqlar masasında müsbət nəticə əldə edilməsinə böyük ümidlər var idi. Amma saatlarla davam edən təmaslar nəticəsiz başa çatdı. Tərəflər razılığa gəlmədən masadan qalxdı. Bəs bundan sonra nə olacaq? Qarşıdurma yenidən alovlana bilərmi? Davam edən gərginlik regiona necə təsir edəcək? Bu sualları bugün Milli Məclisin deputatı, siyasi şərhçi Hikmət Babalıq ilə müzakirə edəcəyik. Hikmət müəllim, xoş gəlmisiniz. Xoş gördük. Başlıqdan da artıq gördük ki, məsələ bütün dünyanı hal-hazırda maraq dairəsinə almış Yaxın Şərqdəki məsələdir. Bildiyimiz kimi İran bu görüşə kifayət qədər yaxşı hazırlaşmışdı. Hətta Amerika tərəfdən 100-ə yaxın dövlət xadimləri, İran tərəfdən təxminən 72-75 nəfər Xarici İşlər Naziri də təmsil olunmaqla bir görüş həyata keçirildi. Amma sanki məsələ həllini tapmadan masadan qalxdılar. Buna səbəb nə idi? Niyə yığışdılar? Niyə görüşdülər? Niyə anlaşa bilmədilər? Çox maraqlı sualdır. Biz əslində tarixin çox mürəkkəb bir mərhələsində baş vermiş, çox kritik hadisələrdən keçirik, müharibələrdən keçirik. Amma məsələ ondadır ki, biz baş verən hadisələri nə tam miqyaslı müharibə kimi qiymətləndirə bilirik. Çünki bu miqyasda belə geniş coğrafiyada müharibələr tarixində olmayıbdır. 9000 kilometr uzaqdan gəlib bir müharibə aparasan və bunu necə aparasan? Klassik müharibənin qaydaları burada işləmir. Sadəcə biz bunu hava hücumu vasitələrindən edilən hədəflərin sıradan çıxarılması kimi də qiymətləndirə bilmirik. Nəticə etibarilə müharibənin digər əlamətləri burada baş verir. Ona görə də bu qəribə, bu analoqu olmayan bir müharibə tipi əgər belə demək mümkündürsə, bütövlükdə regiona və dünyaya çox mənfi təsir göstərdi, o cümlədən dünya iqtisadiyyatına və birdəfəlik beynəlxalq hüquq adlı hadisənin olmadığını göstərdi. Yəni, əvvəlcə heç olmasa bir beynəlxalq hüquq var, hüquqi şərtlər var, dəniz hüququ haqqında konvensiya var, dövlətlərin ərazi bütövlüyü haqqında, toxunulmazlıq sərhədləri haqqında bu şeylərin hamısı sıradan çıxdı. Yəni, gəldiyimiz hadisə onu göstərir ki, beynəlxalq münasibətlərin sisteminin əsas nizamlayıcı institutları olan beynəlxalq təşkilatlar başda BMT olmaqla heç biri funksional deyil. Və nəhayət danışıqlar, 40 gün davam edən müharibədən sonra danışıqlar baş tutdu Pakistanın paytaxtı İslamabad şəhərində. Mənə elə gəlir ki, biz sizin suala cavab vermədən öncəki niyə razılıq əldə edilmədi sualından ondan əvvəl daha başqa bir suala cavab vermək lazımdır. Tərəflər İslamabada nə üçün getmişdilər? Biz bilirdikmi nə üçün gediblər? Amerika Birləşmiş Ştatları nə üçün gəlmişdi? İran nə üçün gəlmişdi? Doğrudanmı bunlar razılıq əldə etmək üçün gəlmişdilər? Yoxsa müharibənin növbəti mərhələsinə, daha kəskin mərhələsinə hazırlaşmaq üçün, vaxt əldə etmək üçünmü gəlmişdilər? Mən elə gəlir ki, danışıqları hər iki tərəfin qəbul etməsi, Amerika Birləşmiş Ştatlarının hədəsindən sonra, Trumpın hədəsindən sonraki cəmsi bir neçə saatdan sonra mən bütövlükdə bu mədəniyyəti yer üzündən siləcəm hədəsindən sonra İranın bu danışıqlara razılıq verməsi 40 günlük müharibədə İranın əldə etdiyi hərbi psixoloji üstünlüyü bir qədər aşağı salmış oldu, endirmiş oldu təqribən yarı-yarıya. Demək ki, və Amerikanın prezidentinin öz daxili auditoriyasında müharibədə qalib tərəf olduğunu özü göstərmək üçün ona imkanlar vermiş oldu. Əgər İran bu üstünlüyünün yarısını itirməyi qəbul edərək İslamabada getdisə, demək onun da məqsədləri var. Onun da bir nəfəs almağa, bir pauza etməyə və növbəti mərhələyə hazırlaşmağa ehtiyacı vardı. Amerikanın da ehtiyacı onsuz da bəribaşdan görünürdü. Çünki həm Amerika Birləşmiş Ştatlarının daxili auditoriyasında Trump üzərində böyük təzyiqlər vardı. Həm Trumpın NATO müttəfiqləri, hansı ki orada 5-ci maddədə var, buna baxmayaraq NATO müttəfiqlərinin təzyiqi vardı Trump üzərində. Həm də ənənəvi dünyada tayı bərabəri olmayan, sadəcə biz Türkiyə-Azərbaycan münasibətləri kimi xarakterizə edə biləcəyimiz dövlətlərarası münasibətlər
Böyük Britaniya Amerika arasında mövcud olan Anglo-Sakson ittifaqı da bir-birini dəstəkləmədi. Ona görə əzbərlədiyimiz bütün siyasi nəzəriyyələr, analiz etdiyimiz və nəticəyə gəldiyimiz bütün hipotetik təhlillər özünü doğrultmur və nəyin baş verdiyi heç kəsə aydın olmur. Ona görə də bax bu həm informasiya xaotikası, həm davranışlar xaotikası içərisində biz həqiqəti görmək istəyirik. Bunu da görə bilmirik. Nəyə görə? Çünki görmək şansımızı dezinformasiyalar örtür, üstünü örtür. Yəni nə baş verir, doğrudan da kim nə üçün getmişdi və s. Bax görürsünüz belə suallar çıxır. Mənə elə gəlir ki, İran da əvvəlcədən bilirdi ki, Amerika Birləşmiş Ştatları irəli sürdüyü 15 maddədən geri çəkilməyəcək. Amerika da bilirdi ki, 10 maddəlik irəli sürdüyü iddialardan İran geri çəkilməyəcək və beləliklə hər iki tərəf üçün bu bir növ nəfəs almaq üçün bir 15 günlük fasilə, 2 həftəlik fasilə oldu. Bir növdə dünya belə deyək arenasına bir mesaj olaraq da biz razılığa gəlmək istəyirik, amma tərəflər razılığa gəlmir kimi mesaj da ola bilərmi? Çünki Avropa dövlətlərində ciddi şəkildə Amerikaya baskısı var. Yəni bir təzyiqi var. Doğru. Onlar da artıq məsələn biz digər xəbərlərdən izləyirik ki, həm yanacaqla bağlı, neftlə bağlı, yəni qıtlığın yaradılması, iqtisadiyyatların ciddi şəkildə yəni silkələnməsi və bu məsələləri də gözə alıb razılığa gəlmə ehtimalı ilə gəlib, amma təkcə bunlar yarımçıq qoymaq yəni digər ölkələrə necə təsir edəcək? Onları bu belə deyək razı salırmı bu görüşlər? Məncə fikrinizin həqiqət payı çox yüksəkdir. Çünki Amerika Birləşmiş Ştatları əvvəlindən bəri bu müharibəyi başladarkən bir sıra strateji yanlışlıqlar deyək onlara yol vermişdi. Çünki adını müharibə qoya bilmir, çünki Amerika Birləşmiş Ştatları bir ölkəyə müharibə elan etmək üçün konqresdən icazə almaq lazımdır və bunu əsaslandırmalıdır. İkincisi, siyasi liderin elektoratı, yəni xalqı bunu dəstəkləməlidir. Üçüncüsü, dünya ictimaiyyətindən dəstək əldə etməlidir. Ona görə biz həqiqət hardadır sualının cavabını tapmaq üçün 2003-cü ildə ki Körfəz müharibəsinə baxmalıyıq və müqayisəli təhlil aparmalıyıq həqiqəti üzə çıxartmaq üçün. Baxın, 2003-cü ildə Amerika Birləşmiş Ştatları Körfəz müharibəsini başlatmamışdan öncə daxili auditoriyasını müharibə üçün səfərbər etmək üçün, yəni Amerika xalqını müharibəyə səfərbər etmək üçün əkiz güllələrə qarşı terror aktı törətdilər. Və dərhal beynəlxalq koalisiya yaratdı. Hadisəni törətməklə Amerika xalqına mesaj verdi ki, hər birinizin həyatı təhlükədədir. Evinizdə oturduğunuz yerdə belə, tutaq ki, Əl-Qaidə sizi vura bilər. Halbuki belə bir şey yox idi, doğrudurmu? İkincisi, beynəlxalq ictimaiyyətə çağırış elədi ki, ya mənimləsiniz, ya terrorlasınız. Əlbəttə ki, heç bir özünə hörmət eləyən dövlət deyə bilməz ki, mən terrorun yanındayam. Fakta göz qabağındadır ki, Amerika Birləşmiş Ştatlarında qoşa qüllələr vurulubdur, əkiz güllələr vurulubdur. Beləliklə, beynəlxalq dəstəyi də ətrafına almışdır. Üstəlik də müttəfiqlərinin dəstəyini və müharibə aparmaq üçün artıq heç bir halda Amerika prezidentinin qarşısına arqument qoyacaq və yaxud ona beynəlxalq təzyiq yaradacaq qüvvə qalmadı. Amma Trump neynədi? Və məsələnin üçüncü tərəfi çox vacibdir. Birinci Körfəz müharibəsində Amerika Birləşmiş Ştatlarının prezidenti dedi ki, hansı ki müharibə aparacaq, öldürəcək, əzəcək, sıradan çıxardacaq, o auditoriyaya da özünə qarşı bir simpatiya yaratdı. Dedi, mən ərəb baharı gətirirəm. Düzdürmü? Dedi, mən demokratiya gətirirəm. Dedi, mən diktatorları yıxmağa gəlirəm, sizə azadlıq verəcəm. Düzdürmü? Halbuki öldürməyə gedirdi. Amma indi baxın, indi nə baş verir? Trump deyir ki, mən sizin mədəniyyətinizi yer üzündən siləcəm. Belə olan halda, sonra da deyir ki, İran xalqı ayağa qalsın, İran xalqı qalxarmı? Trump deyir ki, mən Şahın oğlunla görüşdüm və onunla danışırıq. Halbuki bu Şahın oğlunun və onun atasının İranda necə qan tökdüyü hər bir İranlının bugün canlı yaddaşındadır. Çox keçməyib, 47 il keçib şəmsi, düzdürmü? Belə olan halda sonra da deyirsiniz ki, sonra da düşünürsünüz ki, mən İranın ali dini liderini götürəcəm, xalq ayağa qalxacaq. Bu xalq ayağa qalxarmı? Mümkün deyil. Nə olur, özündən olana təzyiq edirsən. Əlbəttə ki, yəni özünə qarşı maksimum bir müqavimət hərəkatı yaradırsan, və deyirsən ki, sonra da deyirsən ki, populyar görəsən niyə belə olmadı? Ya da
Hörmüz boğazı problemi olmadığı halda 40 günlük müharibə Hörmüz boğazı problemi yaradır. Bu hamının mənafeyinə ziddir. Üstəlik də sən çağırış eləmirsən ki, mənim NATO müttəfiqlərim, gəlin görək bu məsələni necə həll edirik. Deyirsən ki, bu mənim problemim deyil, Hörmüz boğazı, oradan kim neft alır, kim neft satır, onun problemidir, gedin bunu həll eləyin. Belə müttəfiq olar mı? Bu da olmaz. Yəni, həm hüquqi, həm də daxili auditoriyanın təzyiqinə dözə bilmirsən. Axı müttəfiqlərinlə razılaşdırmamısan. NATO'nun əgər 5-ci maddəsi varsa, başqa maddəsi də var. Yəni, NATO üzvlərindən biri əgər 5-ci maddənin tələblərinin yerinə gətirilməsini istəyəcəksə, əvvəlcədən də NATO müttəfiqlərlə razılaşdırmalıdır ki, mən bu müharibəni edirəm, nə üçün edirəm, burada bizim çıxarımız nədir, mənə lazım olsa sizin köməyiniz, siz də hərəkətə keçməlisiniz. Bu da yoxdur. Və gələk indi bax bu 2 həftəlik deməli atəşkəsə. Mən düşünürdüm ki, bəlkə Trump bu 2 həftəlik atəşkəsdən daha da güclənmək üçün və daha yeni formatda yenidən bir qələbə üçün cəhd edər. Amma burada da məncə yenə strateji yanlışlara yol verildi. Nəyə görə? Rutte, NATO'nun baş katibi getdi Amerika Birləşmiş Ştatlarına. Nə baş verdi? Etiraf elədi ki, bəzi NATO ölkələri düzgün hərəkət eləmədilər. Doğrudurmu? Elə bu etirafın üzərindən yenidən müttəfiqlik qurmaq olardı. İzah eləmək olardı ki, indi gəlin müttəfiq kimi davranaq. Yenə də Trump dedi ki, NATO bir təşkilat deyil, heç bir şey oxşamır. Üstəlik də Papanın dedi biz əlimizi götürəcək NATO dağları batar. Və bilirsinizmi, yəqin ki, mənə elə gəlir ki, buradakı danışıqlarda Rutte yəqin dedi ki, sən bu Qrenlandiya məsələsini qoy kənara, Danimarka NATO üzvüdür. Sən bu məsələni heç olmazsa qoy kənara. Avropa liderləri əmin olsunlar ki, sən İranda qalib gələndən sonra Qrenlandiya məsələsini qaldırmayacaqsan, biz də sənə dəstək olaq. Yəqin Trump buna da razılaşmadı. Mən bu öz təxminlərimi deyirəm və bir olan halda əlbəttə ki, siz NATO-dan hansı dəstək gözləyirsiniz. Eyni zamanda bütün hallarda din xadimləri, xüsusən Papa 2-ci Leo da daxil olmaqla bütün din xadimləri insanın öldürülməsinə qarşıdırlar. Çünki dinin fəlsəfəsi bunu zəruri edir. Siz üstəlik də qalxırsınız, Avropada bir siyasi partiyaların və hamısı və siyasi təfəkkür həm də dini əsaslarda formalaşır. Baxın, Avropada hakimiyyətdə olan siyasi təşkilatlar kimi xristian demokratlar, xristian mühafizəkarlar, ya hansını baxsanız xristian var. Çünki 2000-ci illərin əvvəllərindən din üzərində bir siyasi şuur inşa edildi və bugün Avropada hakimdir. Siz də götürürsünüz və bu dini şuur təfəkkürü formalaşdıran xristianlıq dininin, ümumiyyətlə səmavi dinlərin hər birinin demək fəlsəfəsi olan sülhlə bağlı fikir səsləndirən, insanın öldürülməsinə qarşı çıxan Leonu deyirsiniz ki, mən onu göndərmişəm, mən olmasaydım siz papa ola bilməzdiniz. İndi belə olanda, yəni bir dövlət özünü bu qədərmi yalnızlaşdıra bilər? Amerika Birləşmiş Ştatları dünyanın ən güclü dövlətlərindən biridir. Birincisidir belə deyək də. Hərbi imkanlar baxımından, texnologiya baxımından, iqtisadiyyatı Çindən 2 dəfə böyüdü, günü bugün hələ. Belə olan halda ən güclü ölkəni bu qədər gücsüzləşdirmək mənə elə gəlir ki, yalnız və yalnız Trumpa müyəssər ola bilərdi ki, o da bunu etdi. Fikret müəllim, bu açıqlamalar, bir çox açıqlama, Donald Trumpın bir çox açıqlamalarını dediniz. Bu bir lider üçün, bir siyasətçi üçün, Amerika kimi bir dövlətin başına insan üçün bunları demək nə qədər asandır. Məsəl üçün Papa ilə bağlı dediyi sözlər, mədəniyyəti yer üzərindən silərəm dediyi sözlər. Bunlar hesablanmış, yəni bir siyasətçinin danışığıdır, yoxsa elə gəldi, danışdı. Bunu sadəcə olaraq insanlar ölçə bilmir. Məsələn, indi son gündə biz baxırıq, dinləyirik, başqa ölkələrdən də, siyasətçilərdən də, şərhlərə də baxırıq. Hörmüz boğazı İranın ən böyük rıçaqıdır. Doğrudur. Hörmüz boğazını İran əlində bu dəqiqə ən böyük, belə deyək də, bir mənbə kimi saxlayır, bir güc kimi saxlayır. Və bunun arxasında heç kimə də, belə deyək, gizlin deyil ki, Çin var. Yəni Çinin böyük bir dəstəyi var burada. Bugün açıqlamasından, daha çox dünənlərin axşam açıqlamasında bildirdilər ki, Hörmüz boğazından keçən gəmiləri biz blokadiyalacağıq. Yəni bu o deməkdir ki, neft dolu tankerlərin gəlib Çinə keçdiyi ərazidə Amerika gəmiləri bunları həmin o boş ərazidə, belə deyək, bir müstəqil ərazidə bu nə qədər doğrudur? Yəni başqa bir, bu artıq İrandan çıxır, belə deyək də, Çinin mülkiyyətinə təcavüz kimi qiymətləndirilə bilər. Hansı başqa Avropa ölkəsi, hara gedirsə indi o belə deyək də, tankerlər, gəmilər.
Bu nə qədər doğru? Necə ola bilər? Belə şey ola bilərmi? Yəni, Əlbəttə ola bilməz. Biz indi yanlış deyirik bu qərarlara, amma yanlış mənə elə gəlir ki, ən yumşaq ifadədir. Bax, birincisi, dənizlərin idarə olunmasına bağlı xüsusi beynəlxalq hüquq var, xüsusi konvensiya var. Birincisi, İran bu konvensiyanı pozur. Yəni, Hörmüz boğazı beynəlxalq sular hesab o kateqoriyasına daxil olduğu üçün İranın orada hər hansı bir məcburiyyət tətbiq etmək və yaxud rüsum əldə etmək haqqı yoxdur. Üstəlik də Hörmüz boğazındakı olan adaların bir qismi hansı ki bugün İranın nəzarətindədir, bu əslində mübahisəli ərazilərdir. Omanla, Birləşmiş Ərəb Əmirlikləri İran arasında mübahisədir və BMT-nin bununla bağlı qətnamələri var. Yaxşı, bunu bildik. İranın başqa çarəsi yox idi. Deyir ki, mən indi buradan rüsum tətbiq edəcəm, mənim ərazişlərim kimi və parlamentində də, baxın, İran kimi teokratik bir rejim parlamentdə bugün qanun layihəsi ortaya çıxarıb ki, yəni buna da bir qanuni don geyindirsin ki, mənim milli qanunvericiliyim bunu belə hesab edir. Yəni yenə də hüquq axtarır hardasa. Amma Amerika nə edir? Amerika deyir ki, indi mən də blokadaya alıram, biraz geniş radiusda Oman dənizindən ya da Ərəbistan dənizindən heç bir gəmi getməyəcəkdir. Bu yenə ən yumşaq ifadə ilə yanlışdır. Birincisi, yenə beynəlxalq hüquq sənin tərəfində deyil. İkincisi, Hörmüz boğazından çıxan gəmilərin %80-dən çoxu nefti hara daşıyır? Çinə daşıyır. Qalanı hara daşıyır? Hindistana daşıyır. Yaxşı, siz Amerika Birləşmiş Ştatları deyir ki, digər gəmilərlə mənim işim yoxdur, amma İran limanlarından çıxan gəmiləri mən blokada edirəm. Edə biləcəksinizmi? Bunun perspektivi varmı? Yoxdur. Siz necə Çinin gəmilərini hansı əsaslarla ya vuracaqsınız, ya deməli məcburi qaydada götürəcəksiniz, necəsiniz? Belə şey mümkündür. Həbsə girər, işğala girər, bəli. Onsuz da İranla bağlı məsələdə bu boyda Amerika Birləşmiş Ştatlarının gücünü gücsüzləşdiribsiniz. Belə çıxır ki, onda siz Çinin bir gəmisini vursanız, Çindən artıq bu müharibə səbəbiyyətidir. Siz onda Çinlə savaşmalısınız. Buna imkanlarınız varmı ya da Hindistanla? Bax, görürsünüzmü? İndi mən deyəndə ki, çox yumşaq ifadədir, yanlışlıq. Mənə gəlir bu yanlışlıqdır. Yəni, doğru deyil. Ona görə də mən düşünürəm ki, Amerika Birləşmiş Ştatlarının vəziyyəti dilemmatikdir. Daha doğrusu, dövlət olaraq Amerika Birləşmiş Ştatlarının yox, siyasi hakimiyyət olaraq Trump hakimiyyətinin və partiya olaraq respublikaçıların vəziyyəti dilemmatikdir. Trump müharibəni dayandırıb 2 həftəlik atəşkəs elan edən kimi dünənə qədər müharibə dayanmalıdır deyən demokratlar, demokrat konqresmenlər və senatorlar tənqid edilər ki, belə vəziyyətdə müharibəni dayandırmaq olmazdı. Çünki hazırki vəziyyətdə Amerika Birləşmiş Ştatları məğlub tərəf kimi görünür. Görünür yox, elədir. Ona görə də müharibəni davam edir. Demək ki, alt qatlarda bu müharibəni dəstəkləyəcək sənin elektoratın var. Ona görə də müharibəni bir ağıllı platformaya oturtmaq lazımdır ki, Amerika Birləşmiş Ştatları buradan qazancdan çıxsın. Məncə artıq bu məsələlər arxada qalıbdır. Trumpın yeganə yolu ondan ibarətdir ki, ya növbəti mərhələdə müharibəni davam etdirib mütləq qələbə əldə etməlidir ki, bu bir qədər çətin tapşırıqdır Amerika Birləşmiş Ştatları üçün. Çünki dediyiniz kimi İran tək deyil, onun arxasında gizli müttəfiqləri var. Əslində açıq müttəfiqlərdə Trump da bəyanat verdi ki, Çin bu silahları göndərməsin. Hamı bilir ki, Çin texnologiyasından vurulur İsrailin və Amerika Birləşmiş Ştatlarının arsenalı. Trump iki şey, ya özünü xilas eləməlidir, Amerikanı xilas etməyi artıq qutardı. Məncə bu mümkün deyil. Bunun üçün mütləq taktiki nüvə silahından istifadə etməklə bəlkə yalnız buna nail olmaq olar, ya da atəşkəsdən əvvəlcə dediyi kimi o kommunikasiyaları, yolları, körpüləri, dəmir yollarını bombalamaqla. Bir də buna qayıdacaqmı? Mənə elə gəlir ki, bunun da hansı nəticə verəcəyi tam aydın olmadığına görə buna da qayıtmayacaq. Demək ki, onda aralıq seçkilərini uduzacaqdır və uduzan kimi də, hakimiyyətdən gedən kimi də dərhal müharibədə cinayətlərə yol vermiş siyasi komanda kimi Trump komandası məsuliyyətə cəlb ediləcəkdir. Məsuliyyətə cəlb edəcəkdir. Bir də məni bir şey çox düşündürür, Hikmət müəllim. Görəsən, Trumpın siyasi komandasında heç olmasa indi dərk edilərmi ki, nəyə görə NATO müttəfiqləri Avropa İranın dağılmasını, İranın sıradan çıxmasını istəmir. Yəni, mənə elə gəlir ki,
o iddialar var ki, bu daha çox məsələn Anglo-Sakson ağlından müharibəyə girmədi Tramp. Evangelist ağlından müharibəyə girdi. Dini radikal təfəkkürlə müharibəyə girdi. Özünü yadınıza gəlirsə bir mərasimdə, bir ritualda duaları aldı. Bunun hamısı o evangelist məsələlər. Mənə elə gəlir ki, indi demək olmaz ki, Tramp komandasında bunları dərk edən insanlar yoxdur. Məncə mütləq var. Baxın, İran Avropa üçün yaxın şərqdə idarə etmə mexanizmlərindən biridir. Protivavesdir, əks, balans yaratmaq üçün əks qüvvədir Türkiyəyə qarşı, Səudiyyə Ərəbistanına qarşı, Misirə qarşı. Çünki Türkiyə, Səudiyyə Ərəbistanı, Misir başqa məzhəbdən və fərqli dövlətçilik ənənəsindən gəlir. İran isə radikal məzhəbçilikdən. Demək, bunları İslamı bölmək üçün hətta uzun illər Xamneyi nəyə görə gətirdilər, Xomeyni nəyə görə gətirdilər? Bu radikalizmi yaymaq üçün. Bəli. Doğrudurmu? Bəli. İslamı bölmək üçün, parçalamaq üçün İran hazır alətdir. Bunu Avropa qoyar mı, siz bunu dağıdasınız? Əgər Avropa başa düşür ki, siz İranı dağıtsanız, oradan bir 40 milyonluq Azərbaycanlı çıxacaqdır, oradan Bəlucistan çıxacaqdır, oradan Əhvazların Ərəbistanı çıxacaqdır, oradan bilmirəm başqa nələr çıxacaqdır, Xorasan türklərinin Xorasanı çıxacaqdır, Lorlar çıxacaqdır və s. və s. Yəni bu cür 100 ildə hazırlanmış bir projeni belə bir xırda bir şeyə qurban vermək olmaz. Əlbəttə ki, 1925-ci ildən çox doğru deyirsiniz ki, türklərin hakimiyyətdən uzaqlaşdırılması və fas radikalizminin hakimiyyətə gəlməsi və dinin fas şöhrətimizdə xidməti üçün yaradılmış böyük ideologiyadır. Bu gün də effektivdir Qərb üçün. Və siz dərk eləmirsinizmi ki, onda Avropa düşünür ki, Türkiyə parlayacaq, Körfəz ölkələrindən məzhəb fərqləri yoxdur. Türkiyənin çox güclü hərbi sənayesi var bugün. Körfəz ölkələrinin bütün təhlükəsizlik məsələlərini üzərinə götürəcəkdir. Üstəlik də İranda bir 40 milyonluq bir türk əhalisi var. Bu da bir şəkildə necə ki, Körfəz müharibəsindən sonraki Amerika hesab elədi ki, İraqı dağıdır. İraqı doğrudan da dağıtdı, amma nə baş verdi? Əvvəlki Iraqdan əsər əlamət qalmadı. Bugün İraq İranın ən yaxın müttəfiqidir. Sabah da əgər belə bir şey olacaqsa, İran Türkiyənin ən yaxın müttəfiq olacaq. Bu da Qərbə sərf eləmir. Qərbə sərf eləyir ki, bunlar daima savaşsınlar. Bax, görürsünüz, bugünkü İran hakimiyyəti Türkiyəni o qədər qısqanır ki, heç onun vasitəsi olmağına belə razı olmur. Onun ərazisinə bomba atır. Azərbaycana bomba atır. Yəni, bu fürsəti Qərb əldən verərmi? Trump da bunu başa düşmür. Ya da başa düşmək istəmir, mən bilmirəm. Körfəzdə ən azından real bir yaradır, ya real bir İran. Üstəlik də, baxın, deməli, Huntington vardı, yenə Amerika Birləşmiş Ştatlarının nəzəriyyəsidir. Bu nəzəriyyələrin əksəriyyəti bu şəkildə strategiya, Amerika politologları tərəfindən işlənilibdir. Ona görə də yaxşı olar ki, bu siyasi komanda bir oxusunlar, görsünlər. Yenə də deyirəm, bizə deyəcəklər ki, güya ki, oxumuyublar, oxusunlar, amma hərəkət başqa şey daxil müstəqil. Deyir ki, 21-ci əsr sivilizasiyaların qarşı durması əsridir. Milli dini identiklik əsridir. Doğrudurmu? Doğrudan da elədir. Yəni bu identiklik bizi birləşdirəcək axı. 40 milyon İranda Azərbaycanlılar var axı. Bu da çalışacaq ki, bugün dövlət siyasətinə təsir eləyə bilmir. Biz Qarabağ müharibəsində biz bunu gördük, düzdürmü? Amma sabah İranda Trumpın istədiyi bir nisbətən liberal rejim ortaya gələrsə, orada radikal terrorçu məhzəb şuurunu milli şuur əvəz eləyəcək. Onda İran daha güclü olacaq və Türkiyə ilə daha yaxşı müttəfiq olacaq, Azərbaycanla daha yaxşı müttəfiq olacaq. Əhalinin 60% türklər də bunlar deyəcəklər ki, sən niyə Erməniyə kömək edə bilirsən? Niyə bilmirəm başqasından müttəfiq olursan? Elə Türkiyə ilə müttəfiq ol, Azərbaycanla müttəfiq ol. İranda əgər yeni bir rejim formalaşarsa, demokratik rejim formalaşarsa, bu bizim lehimizədir. Amma bunun qarşısını alan nədir? Baxın, 47 il ərzində radikal məzhəbçiliyi milli şuurun üstünə qoyubdur. Xomeyni, sonra da Xamneyi, indi bu davam edir. Əgər bu üstdən götürülsə, üst şuur və üst kimlik İranda, sosial kimlik olacaq nə? Türk milliyyətçiliyi. Bu da bizim üçün göydən düşmə bir fürsət olacaqdır. Avropada bunu görür, istəmir ki, Türkiyə, Azərbaycan İranla bir yerdə güclənsin. İndi əgər Amerika Birləşmiş Ştatlarının bugünkü siyasəti də bu cürdürsə, demək ki, burada nəsə çatışmır. Doğru. Avropalılar kimi təhlil edilmir şərq məsələsi. Bu həmişə deyirlər ki, şərq məsələsi çox incə məsələdir.
doğrudan da çox incə məsələdir. Ona görə də mən elə gəlir ki, Trumpın vəziyyəti dilemmatikdir. Ya hər şey, ya heç nə olmalıdır. Əgər bu siyasi komanda həm Respublikaçılar Partiyasını xilas eləmək istəyirlərsə, həm aralıq seçkilərini udmaq istəyirlərsə, həm gələcəkdə Vensin prezident olmasını təmin etmək istəyirlərsə ki, bundan sonraki mərhələdə bilsin, növbəti seçkilərdə cəmi 2 il qalıbdır. Trumpın artıq prezident olmaq şansı yoxdur, çünki artıq 2 dəfə Amerika Birləşmiş Ştatlarının prezidenti oldu. Yaşı da artıq 80-ə yaxınlaşıb. Yaş da gedir. Yəni bu varisliyi davam elətdirmək üçün məncə demək Trumpın başqa çıxış yolu yoxdur. Ya doğrudan da bu blokadanı davam elətdirib yeni qüvvələr gəlir, biz bilirik ki, Körfəzə doğru yeni hərbi gəmilər gəlir. Ya qayıtmalıdır atəşkəsən əvvəlki bəyanatına, doğrudan da yolları, körpüləri, kommunikasiyaları dağıtmalıdır ki, quru savaşına başlayanda İran daxilində yüklərin daşınması, ərzağın daşınması, silah-sursatın mövhumatının daşınması olmasın. Nə olursa olsun bu real görsənmir. Bu da real görsənmir. Əlbəttə ki, bu real görülsə elə birinci həmlədə edilərdi. Ya da çəkilməlidir, bir dəfəlik bu məsələ bitməlidir. Amma ondan sonra bizim mənafələrimiz nəyi tələb edir? Biraz da özümüzdən danışaq. Bu müharibənin biz harasındayıq? Tam ortasındayıq. Doğrudurmu? Əgər bu şəkildə aqressiv İran qalarsa, özünü qalib hesab edən İran qalarsa, bu müharibədən sonra İran başlayacaq özünün deməli imperialist ideologiyasını, fars şovinizm ideologiyasını, şia radikalizmini bölgəyə yaymağa. Onsuz da yayır. Azərbaycana yayırmı? Yayır. Türkiyəyə yayırmı? Yayır. Ərəb ölkələrinə, şia nüfuz olan ölkələrə yayırmı? Yayır. Əfqanistana yayırmı? Yayır. Husilərə yayırmı? Yayır. İndi demək, İran imperiya kimi davranacaq və öz coğrafiyasından kənarda özünü müdafiə edəcək, özünü fəda edəcək, Həsən Sabbahın fədailərini düzəldəcək. Ya tamamilə Həsən Sabbahdır, tamamilə onun fədailəridir. Açıq danışaq. Belə olan halda, yəni bu bizim maraqlarımıza da uyğun deyil axı. Deyil, bəli. Yəni baxın, bu gün bəzi ölkələrdə, Azərbaycanda daxil, mən çox ümumi deyim ki, heç kəsin xəttinə dəyməsin. İnsanların beynini məhzəbçilik, radikal məhzəbçilik şuurundan elə yuyublar ki, insan elə bilir ki, o məhzəbə xidmət edir, amma məhzəb deyil, bu fars şovinizinə kölə olmaqdır. Və baxın, zəkatını verir İrana. Ondan sonra ianəsini göndərir İrana. İnanırım sizi bu zəkat da demir, buna adımı xüms qoyublar. Xüms qoyur, göndərir. Zəkat hər şeydə. Zəkat, xüms, hamısını göndərir İrana. Dolayısıyla gəlin görək hələ bir sosiologiya aparaq. Bizim vətəndaşlarımızın neçə faizi şuurən özünü İrana mənsub hesab edir. Artıq o beyin etibarilə özünü İrana aid hesab edir. İran vətəndaşı kimi davranır. Çox təəssüf ki. Biz onun qarşısında necə duracağıq, qardaş? Bu gələcəkdə xalqlar arasında, öz xalqımızın arasında da ayrı seçkilər. Tamamilə doğrudur. Eyni şey bütün Türkiyənin Şiələr yaşayan bölgəsində, Ələvilər yaşayan bölgəsində, xüsusən də onlar Azərbaycanlılar, 5 milyon çox Azərbaycanlı var. Onlara eyni şey Gürcüstanda yaşayan Azərbaycanlılar arasında bölünübdür, parçalanıb. İndi yəqin sosial şəbəkələrdə sizin də qabağımıza çıxır. Bir dənə Borçalıdan olan təmiz türk demək, necə demək, hansı molladan fətva alıbsa ona uyğun olaraq danışır. Və yaxud sosial şəbəkələrdə bir şey var. Bir Azərbaycanlıdır. Mən bax buradan həm də qoy bizim hüquq mühafizə orqanları eşidirlərsə əgər, qoy bunu bir ixbar kimi, xəbər kimi qəbul etsinlər. Bir molla var. Bir neçə gün bundan qabaq Dugin haqqında danışırdı ki, Dugin İranın dostudur. Bu Azərbaycan vətəndaşıdır və Duginin də kim olduğunu hamımız bildiyimiz halda bu Dugini özünə ideal seçibdir. Yaxşı qardaş, sən din xadimsənsə, imamsansa, saqqalını buraxıb bir mərasim aparırsansa, sənin Dugindən nə işin var? Sənin Dugindən nə işin var? Və son dönəmlərdə də bizdən də bağlı danışdığı sözlər hər kəs eşidir. Səni niyə tutub aparmırlar içəri? Azərbaycanın çörəyini ye. Sən deyirsən ki, bizim tərəfdə avtofanın yaşı Amerika Birləşmiş Ştatları dövlətinin yaşından çoxdur. Amerika ilə Azərbaycanın yaxşı münasibətləri var. Biz Trump marşrutu həyata keçiririk. Azərbaycan dövlət siyasəti budur. Sən bu fikrinin məsuliyyətini daşıya bilərsənmi? Azərbaycan dövləti humanist dövlətdir, sosial dövlətdir. Sabah Amerika Birləşmiş Ştatlarının səfirliyi desək ki, bu vətəndaş nə deyir? Axı bizim müqaviləmiz var. Axı biz 8 avqust 2025-ci ildə Amerika Birləşmiş Ştatlarında nə danışdıq? Strateji tərəfdaşlıq haqqında. Komissiya yaratdıqmı? Yaratdıq. Bu sənəd hazırlanırmı? Hazırlanır. İmzalanacaqmı? İmzalanacaq. Və sənin vətəndaşın mənim dövlətimi
avtofiyə bənzədir. Onda nə olacaqsa, ay saqqalını buraxan bizim çox yaxşı möminlərimiz var, bizim çox yaxşı imamlarımız var, axundlarımız var. Biz mənəviyyatı onlardan öyrənirik, dini onlardan öyrənirik. Bax o mən o çox uca hacılarımıza üst tutub deyirəm, həqiqi möminlərimizə üst tutub deyirəm. Belə şey yarıyarmı? Dövlət maraqlarımızda da, xalq maraqlarımızda da, dini maraqlarımızda da ziddi bu. O niyə bu şeyləri danışır? Yəni məsələ bu qədər mürəkkəbdir. Ona görə də mən düşünürəm ki, bir şəkildə bu məsələlərə biz özümüz indi geniş mənada müharibə nə olacaq, o başqa bir mövzudur. Bizim özümüzün də, bizim xalqımızın davranışları da başqa cür olmalıdır. Məsələn, biz müharibə aparanda bizim arxamızda kim oldusa, dostumuz da odur. Dostumuz da odur. Mən bundan artıq danışmaq istəmirəm. Bu gün bizim arxamızda durmurdu. İran da Ermənistana silah-sursat göndərirdi. Bircə dəfə çıxdınız qabağını kəsməyə, bizim oradakı qeyrətli soydaşlarımız gördünüz onların başına nə oynaşdılar. Rusiya da İran üzərindən ora yük göndərirdi. Demək o Dugini tərifləyən, Dugini İranın dostu adlandıran Azərbaycan vətəndaşı da bu işə xidmət edir. Şəfən, maraqlıdır bunların hamısı və böyük müzakirə olunan. Bir qısa, Pakistandakı İslamabaddakı görüş baş tutmadı. Növbəti marşrutun Cenevrə olduğu ilə bağlı da bir məsələ var. Burada nə isə gözləmək olarmı? Buna ümid bəsləmək olarmı burada nəsə? Mən elə gəlir ki, yox. Nə qədər ki sahədə vəziyyət dəyişməyib, yenidən praktik döyüş müstəvisində vəziyyət əgər indiki kimi qalacaqsa, İran əsla və əsla razılaşmayacaqdır. İranın əlində özünün gözləmədiyi halda elə bir kozur var ki, əgər belə demək mümkündürsə, bunu əldən verməyəcəkdir. İran başa düşür ki, Amerika Birləşmiş Ştatlarının prezidenti mən blokada edirəm deməklə heç bir nəticə ala bilməyəcəkdir və heç bir Çin gəmisini körfəzdə vura bilməyəcəkdir. Daha böyük təzyiqlərlə üzləşəcəkdir. Ona görə də mən elə gəlir ki, Cenevrədə də ola bilər danışıqlar, İsveçrədə də ola bilər, harda desəniz ola bilər. Ancaq mən elə gəlir ki, danışıqlarda kompromisin əldə olunması üçün tərəflərdən biri qırılma nöqtəsinə gəlməlidir. Biraz da yaxşı söz var, ağlı səlim olmalıdırlar. Ağlı səlimlikdən keçib də. Ağlı səlim yaxşı sözdür, amma digər ki, o yoxdur axı. Yəni, qırılma nöqtəsi nədir? Döyüş meydanında tərəflərdən biri artıq tükəndiyini hiss edir və güzəştə getməyin məcbur olduğunu anlayır. Mənə elə gəlir ki, Amerika Birləşmiş Ştatları çox güclüdür, sadəcə gücündən istifadə edə bilir. İran çox zəifdir, amma buna baxmayaraq az gücünü çox yaxşı, effektiv tətbiq edə bilir. Məsələ belədir. Ona görə də baxın, İranın bugün quru qüvvələri hələ müharibəyə qoşulmayıbdır. İran ən zəif havada və dənizdədir, doğrudurmu? Yaxşı, Trump deyir ki, mən İranın bütün gəmilərini batırmışam, Hörmüz boğazının dibindədir. Bəs onda hansı gəmilərlə görəsən Hörmüz boğazında İran bu məsələləri nizamlayır? Nəzarət edir. Yaxşı, vura bilmirsiniz? Axı səmada hakimsizsiniz. İndi əgər vəziyyət dəyişərsə, birdən Amerika Birləşmiş Ştatları quru qüvvələrindən hücuma keçmək istəyirsə, onda Amerika Birləşmiş Ştatlarının halı nə olar? Biz bunun hamısını bilirik, düzdürmü? 1 milyondan çox o quru qoşunlarla Vyetnamda göründü ki, məğlub oldu, Əfqanistanda məğlub oldu. Quru qoşunlardan bu daha effektsizdir. Ona görə də tərəflərin heç biri özünü məğlub hesab eləmir. Heç biri ondan sonra o mənəvi qırılma nöqtəsinə gəlib çatmayıb. Psixoloji üstünlüyü əldə edə bilmir. Ona görə də Cenevrədə də danışıqların baş tuta bilər, mümkündür, amma hər hansı bir nəticəyə gəlmək mümkün olmayacaq. İran yalnız o vaxt geri çəkiləcək ki, doğrudan da başa düşsün ki, artıq hər şeyini itirə bilər, onda geri çəkilə biləcək. Amma Amerika Birləşmiş Ştatları geri çəkilə bilər, çünki Amerika Birləşmiş Ştatları nəticə etibarilə heç bir şey itirmir. Hörmüzdən neft almır, neft satmır. İsraillə müttəfiqdir, onsuz tək üz-üzə qalanda bilir ki, İran İsraili vurmayacaq. Çünki bax bu 40 günlük müharibədə İran İsrailə təqribən 1000 raket atdı. Digər körfəz ölkələrinə, müsəlman qardaşlarına üzbəyüz 5000-dən çox raket atdı. Sən kimlə müharibə aparırsan? İran kimlə müharibə aparır? İsraillə mi müharibə aparır, yoxsa körfəz ərəblərlə mi müharibə aparır? Mən bilmirəm. Yəni bu da ayrıca bir məsələdir. Ona görə də Amerika üç çevirib gedə bilər. Sadəcə Trump nə itirəcəkdir? Trump Amerikanın beynəlxalq münasibətlər sistemindəki hegemon imicini itirəcəkdir, nöqtə qoyacaqdır. Çinlə əgər savaşmağı düşünürdüsə Tayvan məsələsində, bu məsələ artıq tamamilə gündəlikdən çıxdı.
Və bir də desək ki, mən gəlirəm Qrenlandiyanı almağa, Avropa ölkələri güləcəklər sadəcə buna. Bu deyil. Demək, növbəti beynəlxalq münasibətlərdə növbəti bir mərhələ başlayacaq ki, illər sonra yeni güc balansı formalaşsın, yenidən ittifaqlar yaransın və s. və s. Bu qeyri-müəyyənlik də beynəlxalq münasibətlər üçün dağıdıcı təsir göstərir. Beynəlxalq münasibətlər sistemi müəyyənliyi sevir, proqnozlaşdırılmağı sevir. Məsələn, formal da olsa bir hüquq olsun, bu hüququn bir qoruyucuları olsun. Heç olmazsa bir ölkə hücum edəndə deyirəm sənə demokratiya gətirirəm. 21-ci əsrdə sən deyirsən ki, ay İran xalqı, mən sənə padşah gətirirəm. Sən qalx üsyan elə. İran xalqı deyirsən, niyə ki? Bu padşahın atası bizi qırıb batırıbdır. Mən belə çox adi sözlərlə deyirəm ki, başa düşürsün. Ona görə də əlbəttə ki, bax bu şeylərin, bu tarazlığın hamısı pozulubdur. Diplomatiya işləmir, beynəlxalq münasibətlər sistemi yoxdur. Ona görə də məncə biz bu Azərbaycan prezidenti bir neçə gün bundan qabaq, baxın nə dedi? Türk Dövlətləri Təşkilatına üzv olan ölkələrin baş nazirləri və Türkiyədə də baş nazirliyi institutu olmadığına görə vitse-prezidenti Azərbaycanda bir görüşmə keçirdilər. Azərbaycan prezidenti onları qəbul etdi. Dedi ki, biz regional müttəfiqlik yaradırıq və bunu gücləndiririk. Belə vəziyyətdə beynəlxalq münasibətlərdə xüsusən aqressiv qonşularımızın yarandığı bir vaxtda yəni bizə mütləq ittifaq lazımdır və bu ittifaq üçün də addımlar atırırıq. Bugün Azərbaycan vətəndaşları təhlükədədir. Biz İranda sülh əmin-amanlıq istəyirik. Amma eyni zamanda onu da istəyirik ki, İran bizə heç nə ixrac eləməsin ideoloji baxımdan. Mal mübadilə, biznes sevirsiniz. Gəlin biznes quraq, gəlin bərabər iş quraq, gəlin bərabər dil fərqimiz yox, mədəniyyət fərqimiz yox. Amma İran hər şeyi qoyub qırağa Azərbaycandan iki şey ixrac edir. Bir narkotik ixrac edir, bir də radikal məhzəbçilik ixrac edir, düzdürmü? 100%. Bu da nə deməkdir? Bu da bir millətin bütün potensialını əlindən almaq deməkdir. İdeoloji baxımdan sən Azərbaycan vətəndaşlarının vətəndaşlıq hissini əlindən alırsan, onu özünə aid etdirirsən, oradan fətva gözləyirlər, cəmaatlarımız burada. Görək hansı imam nə deyəcək, hansı molla, hansı xud nə deyəcəkdir. Bir də gənc nəsli əlimizdən alırsan ki, bu nə savaşa bilsin, nə yeni nəsil artsın, nə evlənə bilsin, mənəviyyatı pozulsun, cinayətkar olsun, narkoman olsun. İran da bunu edir. Əgər İran bu iki ixracatın qarşısını alarsa, gəlin biznesdə quraq, gəlin qonşuluq deyək. Yəni bizim İrandan narazı qaldığımız budur. Yoxsa niyə biz İrandan narazı qalaq ki? İranda 40 milyon Azərbaycanlı yaşayır. İran demək Azərbaycan demək. Bizik. Sən niyə məsələn mənim işğal olmuş torpaqlarımı azad eləyən zaman sənin sepahın mənim qabağıma niyə çıxır Zəngilanda? Niyə gecə-gündüz Qarabağa qoşun göndərirsən? O vaxtki Qarabağa dırnaq arası deyirəm. Gözümüzün qabağında maşınların nömrəsini peykidən çəkirik, qoyuruq qabağına, deyirsən ki, yox. Yəni, heç olmasa o İranın o radikal şovinizmlə yuvarlanan, Duginlə misal gətirən möminlərimiz, qardaş bir də buna baxın, axı sən Azərbaycanlısan. Sabah sən gedəcəksən əskərliyə, İranın bombası səni vuracaq. Bu nə deməkdir? Yəni, ona görə də mən elə gəlir ki, mən çox açıq danışdım. Çox gözəl oldu. Mən elə gəlir ki, həqiqəti dedim və müharibənin bitməsini istəyirik. Biz istəyirik İran güclü olsun, dost olsun, İranda sülh olsun, rifah olsun. Çünki nəticə etibarilə İran əhalisinin 60% bizim soydaşımızdır, qalan 40% də dindaşımızdır. Hətta məhzəb daşımızdır. Qonşumuzdur. Qonşumuzdur. Gəlin yaşayaq da biz niyə bax bu narkotikanı Gürcüstana göndərirsən, bilmirəm 1 kilosunu 80.000 evroya, Azərbaycana 10.000 evroya, pulsuz az qala pulsuz göndərirsən ki, nədir? Azərbaycanın genofondunu məhv eləyir. Niyə göndərirsən? Göndərmə. Drondan göylə göndərirsən, drondan dənizlə göndərirsən, sərhəddən gəlib atıb qaçırsan. Ya bu bilmirəm, bu nə müharibədir? Bu tiryək müharibəsidir. Bunun adı var da, tarixdə belə tiryək müharibələr olur. Təşəkkür edirik. Çox maraqlı idi. Dediyiniz digər o dırnaqarası müsəlmanlar da, onlar mömin deyillər. Təbii ki, bu dövlətçilik maraqlarına xidmət etmirlər. Siz də səsləndiniz buradan. Biz də onun əleyhinəyik. Ölkə vətəndaşı olaraq da, bu mövqe olan insanlar olaraq da biz dövlətimizin yanındayıq. Yəni nə olursa olsun, əlbəttə ki, biz də qonşumuzda alovun olmasını istəmirik. Orada baş verən müharibələr bütün dünyaya təsir etdiyi kimi, iqtisadi baxımdan da bizə təsir göstərir, sağlıq baxımından da bizə təsir göstərir. Orada baş verən bütün hallar bizə mənəvi olaraq da bir mənfi təsirləri var. Ona görə də biz orada sülhün olmasını tərəfindəyik. Təşəkkür edirik. Çox sağ olun. Hörmətli tamaşaçılar, İslamabaddakı danışıqlar tərəflərin ortaq yol tapa
bilmədiyini göstərdi. İlk görüşdə də dil tapa bilməsələr də, onlar da bütün dünya kimi aprelin 22-sində bitəcək atəşkəs müddətinin daraldığını fərqindədirlər. Növbəti görüşün İslamabadda yoxsa Cenevrədə baş tutmasından asılı olmayaraq, dünya bir sualın cavabını gözləyir. Sülh üçün verilən bu son şansdan istifadə olunacaq, yoxsa region yeni, daha böyük bir alovun içinə düşəcək? Növbəti verilişimizdə masada əldə edilən uğuru müzakirə etmək diləyi ilə sağlıqla qalın.